Nuh'dan artıq yaşayan peyğəmbər deyəsən yoxdur. Bilmirəm, Şeyhül Ənbiya deyirlər. Əzrail əleyhissalam gəlir, hiss edir ki, gəldi, vaxtı çatıb. Bilmirəm mən hikməti nədir bu hədisdə görmüşəm, bilmirəm bu istəyin hikməti nədir. Nəsə deyir ki, icazə ver kölgəyə keçim. Kölgəyə keçir, indi canım al. Deyir, soruşum səndən, mələk deyir. Axı mələklərdə bu hallar yoxdur da, onlar dünya, axirət anlayışı yoxdur onlar üçün. Sən ki, bu qədər dünyada qaldın, sual verirəm ki, nə qədər qaldın dünyada, necə keçdi? Deyir, Əzrail'a cavab verir ki, bax, bu gündən kölgəyə keçdiyim qədər, bu qədər sürətlə keçdi, çox qısa idi. Qısa bir şeyə beynin çox hissəsini məşğul eləyəndə, uzun, əbədi bir şeyə yer qalmır, bu beyin belə qurulub. Beyni nə iləsə məşğul elədinsə, digərinə yer qalmır. Beyin o qədər məşğuldur ki, başqa şeyə yer qoymuruq beynimizdə. Ona görə unuduruq, yaddan çıxardırıq.